Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Meyxanaçı Ağakərim vəfat edib. Bu barədə sayta onun yaxınları məlumat verib. Xatırladaq ki, Meyxanaçı Ağakərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb. Allah rəhmət eləsin. Hələ də atamı yanımda hiss edirəm. Onun məni qoruduğunu bilirəm. Xəbər verilir ki, bu sözləri müğənni Çinarə Məlikzadə incə səhər verilişində deyib. Ata mənim üçün ölməyib, heç vaxt da ölməyəcək. Hələ də onun yanımda hiss edirəm. Məni qoruduğunu bilirəm. Bir gün hamımız o dünyada qovuşacağıq. Allah hər birimizi qorusun deyə sənətçi atası haqqında danışarkən bildirir.